Göygöldürən ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 3 sentyabr saat 19 radələrində Goranboy, Naftalan, Bərdə rayonlarının bəzi ərazilərində bulud sistemi izlənilir. Külək təsvirlərinə əsasən qərb ərazilərində arabir güclənən qərb küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən yaxın saatlarda Balakən-Şəki zonasının bəzi yerlərində şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi, çaylarda sulluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimal olunur. Qərb küləyi bəzi yerlərdə arabir 20-23 metr saniyədək güclənəcək.